Sonuçta kanalıma çarpışma nasıl nasıldı? Bu günler sizinle yepyeni bir bölüm, mühteşem bir video ile beraber yine karşınızda dostlar. Bu günleri YouTube'a kaydırmağımın şərəfinə yepyeni bir Fortnite videosu atıram dostlar. Bilirsiniz ki, mən Fortnite'ı yani PC'de, kompüterde oynuyordum. Bu gün ise fikrimi dəyişdim. Dedim ki, niyə də telefondan oynamayayım? Öz telefonuma Fortnite yüklədim, qışın APK olarak. Bu videoya əgər bir 150 like gəlsə necə yüklədiyimi göstərəcəm. 100 like gəlsə ikinci bölümü gələcək telefondan. Baxın, telefonu yükləmişəm. Öz hesabım deyil, öz hesabım nəsə açılmadı. Ep yox, bu da mənim başqa hesabımdır. Gəl indi oyunumuza keçək. Oyunumuza başladıq. Baxın, normal elə bir kompüterdə oynayırıq. Biraz kameranı bile qoydum ki, yəni görün ki, mən telefonda oynayıram da. Bir də ki, telefonda çox kasır oyun. Bundan ötürü də özür istəyirəm. Özellikle buradaki ayarlar benim öz ayarlarım deyil. Ona göre burada biraz narahat oynayıram. İnşallah bu videoda win alırıq, win almağı düşünürəm. Yaxşı oynayacağım. Düşək bura. Bax görək nə var. Tapan. Bu nədir? Hə, tapansa lazım deyil. O, bunu götürək, bu qəşəng silahdır. Oradan qırırsan ha. Çox pis yerə qoyublar qırmağı. Burada sandıq olmalı. Açıl, sandıq açıq, qəşəng şeylər. Bir dənə qəşəng. Ora gedək. Normal elə bir PC-dən oynayırıq da dostlar. Sadəcə burada biraz qrafiklər fərqlidir. Belə yox. Bunu belə ataq, tullanmaq burada. Uy, qəşəng silahdır. Bunu qıraq. Mən tez bazar gedib bir dənə savaşmaq istəyirəm, gül almaq istəyirəm. Bu lazım bir dənə götürək. Nə tıratılır? Yox, bir dəqiqə nə tıratılır? Hə, belə. Tez. Bu dolana qədər siz də bu videoya like atmağı, kanalıma da abunə olmağı yaddan çıxartmayın. 1000 abunəyə çox az qalıb dostlar. Tez bir 1000 abunə olmaq istəyirəm. 1000 abunə olsaq çox sevinərəm. Özdəki möhtəşəm videolar gəlməyə davam edəcəm. Mən YouTube-a qayıtdımsa sonra. Getdik. Burada tez qaçmaq da olur. Bu nədir? Orada sürüşürsün. Görək qabağa. Görək nə var. O, burada şu vuruşma var. Özellikle burada bir şey var ki, avtomatik vuruş var. Adamı üstünü tutursan özü vurur. Haydi burada. Bu, qəşən 1-2. Uuuu 2 kill dalbada. Qəşən. Götürmə mərmilərini. Onun pampı qəşəngdir ama götürməyəcəm. Peki mən bu axına görə. Biraz zordur telefonla oynamaq. FPS çox aşağıdır da. Oyun 20 FPS alıram. Bura öz hesabımda gəlməmişəm. Burada savaş var idi ana. Gördüm adam.
Kedi öldürür ama. Yoksa öldürebilir. Öldürebiliriz. Güzel ol. Hadi ya burada. Bir tane vursam ölürüm. Çok kaşay. Üçüncü kill dostlar. Olgun köşe silahlar varmış götürdü. Yeti 3 kill. Avrular. Dördüncü kilim. Ayda. Bir imkan verin de. O bu öldürer. Kaşın. Abi bu silahları kaşın gibi şey. Ama canım gitti. Ebi o mini var idi burada. Mince 5 ki. İç iç tez tez. Ben bunu atıp keç götürerdim ya. Yani. Bu yerine bunu götürecek daha. Adam var yine. Adamlara gitti. Haydi alana kaçmalıyım. Allah'ın içinde ölmüyor bu çok kaşan oldu. Allah'ın içinde kaldık. Haydi yok. Arkamda adam. Çık öldürez ama. Bunu öldürecek. Tek hediye. Oha ne çekil ne çekil. 6. Gitti. Alan yine geldi. Kaç kaç. Bu tarafta vuruşma var. Kedim sizce. Yok. Maraqlı oyunda 6 kilimiz var hələ ki. Adam var yox. Kutun içindəki adamdır. Adam ölmüş hə. Getdi onu öldürək. Əmini yenilədi. Geri qayıtdım. Yenə ki neçə kil? 7 kil qəşəng. Kil almaq adama ləzzət eləyir. Adam var. Adam var. Oo. Burada da adam varmış. Neyse ki 9 ki. Oha. Mükemmel. 12. Onun eşyalarını götürebilmedim. Buradan yukarıya çıkış var. 12.
10 kilo da oyunda 20 nəfər qalıb. Əslində 19 məndən başqa 19 nəfər. Bu tarafa tərəfdə vuruşmalar gedək. Bu videoyu bəyənməyi unutmayın. Çox mükəmməl bir video alındı. İnşallah ölmür ki. Adam. Oo, yenə ki. Bunlar hamısının canı azdır. Yox, mən pampım 2-2 vurur. Oy, mükəmməl pampdır. 11 kill. Qəşəng gedir ya dostlar. Video like atmağı unutmayın. Baxın 2-2 vurur. Baxın 2-2. 2-2 vurur dostlar. Bunu atın Allah'ın götürür. Mini daha çox var. 12 kill. Yəni burada da build eləmək olur, amma çox çətindir də build eləmək. Mən burada heç build eləyə bilmirəm. Ona görə buildsuz moda girmişəm. İstəsəz, buildlu modda oynayarıq. Bu nə tər tolanırsan? Hmm. Peki. Mən qıraq. Bəs, bəs çox qırma. Bunu götürə bilərəm. Spreyini istifadə eləyək. Getdik. Alan içindəyik. Amma alan hələ ki bizdən uzaqdadır. Yaxşı ki. Hadi bu qurt cumadıq üstünə. O həmişə cumur. Onu heç dinləmirsən cumur. Bu tərəfdən gələk çıxaq. Buradan yollar gələk hələ. Məncə 12 killim var, 12 nəfər var. Baxın, 11 oldu. Bunu qırım camatın başına atım aşağı. Görək kimsə başını düşəcək. Siz də kimsə başını düşər bu. Getdi. Orada nə var ki? Ayda vuruşma hardadır, harda vuruşurlar. Adam yoxdur hələ ki. Bu sniperlə vura bilərdim. Gördüm qabaqda. O qabaqda özdüm. Möhkəm başıma. Getdi. Görsüz nə tər kasır. Şey, nə tər sürətli qaçırdı. Mən belə risk edib girəm vuruşmağa. Amma mən ölə də bilərəm, adamı gördüm. Oo, kirimi yenə aldım. Ooo, 14 kill, mükemmel, getdik, 4 nəfər, 3 nəfər qalıb. Dostlar. Çox qəşəng bir oyundur məncə. Adamlar yoxdur. Win alacaq inşallah. Win, win istəyirəm. Düz ortada dayanım. Kill istəyirəm amma 20 kill biraz. 20 kill almaq biraz çətindir.
22. Əslində qəşəng olardı 22 alsaq. Bir dənə kasmasında. Bayaq gördünüz adam vuranda necə kasırdı. Aparışırlar qabaqda. Sniper götürərək. Gördüm. İkisini de, ikisini de aldım. Tek ve tek. 1v1. Ay, şimdi aşağı düştüm, yukarı kalkmak var ya. Tek ve tek dostlar 16 kill. Göre öldürecek yoksa öldürecek. Adam arkada. Qəşəng. Hadi. Yes. Win. İşte bu be. Win. Azmi zəfər. Baxın göstərim sizə. Win aldıq dostlar. Neçə kill lan? Neçə kill? Neçə kill? 17 kill lan. Cəmi 17 kill lan win aldıq. Göstərim hansı siz görürsünüz. 17 kill lan win aldıq dostlar. Bəli dostlar, videomuz bu qədər idi. Gələn videolarda görüşmək üzərə. Sağ olun, salamat qalın. Gələn videolarda görüşərik. Sağ olun.